kuvveler mensubu düşmana adekvat cevap vermeye hazır olun. Tapşırıklarından biri Şuşa zirvesini fethetmeydi. Baskın tapşırığı icra olunduktan sonra yarım gruplar şeklinde hedeften geri çekildi. Onlar gecə və gündüz, isti və soyuq demədən bizim keşiyimizdədirlər. Düşmən arxasına sızma, dəqiq və doğru məlumatı arxaya ötürmə, müharibədə qalib gəlmək. Əlbəttə, bütün bunların başında xüsusi təyinatlı qüvvələr dayanır. Bugün də biz onlarlayıq. Təlimlərini izləyib sizə təqdim edəcəyik. Beləliklə, Real Televiziyasında vaxt hərbi saatında. Xüsusi təyinatlı qüvvələr adı belə gələndə ancaq qalibiyyət, düşməni lərzəyə salan qoşun növünü fikirləşirsən. Müdafiə Nazirliyinin nəzdində 1999-cu ilin aprelində yaradılır. Qüvvələrin yaradılmasında 1-ci Qarabağ müharibəsi iştirakçısı olmuş zabit və gizirlər iştirak ediblər. Azərbaycan xüsusi təyinatlı qüvvələrinin formalaşmasında Türkiyə Silahlı Qüvvələrinin xüsusi rolu var. 29 aprel 2015-ci ildə 16-cı il dönümü münasibətilə yeni yaradılan xüsusi təyinatlı dəstələrə döyüş bayraqlarının təqdim etmə mərasimi keçirilib. 26 iyun 2018-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə keçirilən paradda xüsusi təyinatlı qüvvələrə Hikmət Mirzəyev rəhbərlik edib. 20 iyun 2020-ci ildə yeni xüsusi təyinatlı birliklər yaradıldı. Həmin ilin iyulun sonu və avqustun əvvələrində Azərbaycan ərazisində bir sıra geniş miqyaslı taktiki birgə Azərbaycan-Türkiyə təlimləri keçirildi. İlk mərhələdə Azərbaycan xüsusi təyinatlı qüvvələrinin bölmələri də iştirak etdi. Fərdlər necə seçilir? Xüsusiyyətli qüvvələrə seçim bizim xüsusiyyətli qüvvələrdən ayrılmış bir qrup Azərbaycan ordusunun ümumqoşun birləşmələrinə gedərək oradan həmən seçilmiş şəxslərin fiziki hazırlığı, bilik səviyyəsi yoxlandıqdan sonra xüsusiyyətli qüvvələrin təlim mərkəzinə toplanır. Təlim mərkəzinə toplanan müdavimlər hərbi həkim komissiyasından keçilir, sağlamlığı yoxlanılır və xüsusiyyətli qüvvələr kursunu başlayır. Cənab Müzəffər Ali Başkomandan, mən Azərbaycan Xüsusi Təyinatlı Qüvvələrini görünməyən fədailəri olaraq Bordo Beretləri və Mavi Beretlər adından söz verirəm ki, Azərbaycan dövlətini və xalqının maraqları naminə düşmənlərimizi hər zaman, hər yerdə məhv etməyə daim hazır olacaq. Xüsusi Təyinatlı Qüvvələr üçün dövlətimizin və xalqımızın qürurü müqəddəsdir. Vətən uğrunda qan tökməyə. Sənətli qüvvələr kursunu bitirən müdavimlər döyüş bölmələrində hazırlıq dövrü başlayır. Sənətli qüvvələr mənsubları gündəlik kompleks hazırlıqları keçərək bilik və bacarıqlarını elit səviyyəyə çatdırırlar. Sənətli qüvvələr mənsubları Avropa və digər ölkələrə gedərək kurslar keçir. Sənətli qüvvələr mənsubları
digər müttəfiq ölkələrin füstənatlı qüvvələri ilə birgə təlimlər keçir. Bir sözlə, füstənatlı qüvvələr mənsubları daxili və xarici təhdidlərə qarşı istənilən hava, iqlim, istənilən coğrafiyada düşmənə adekvat cavab verməyə hazır olur. Saat ərzində 105 kilometrlik ərazi düşmən tapdağından azad olmuşdur. Azərbaycan sərhədçisi tarixi torpağında xidmətini davam etdirir. Bu torpaqlarda xidmət etməklə fəxr və qürur hiss edirəm. Sərhədlərimiz həm də dronlar vasitəsilə mühafizə olunur. Vətən sərhəddən başlayır. Ölkəmizin üzvlarını qoruyan sərhədçilərimizlə birlikdə olacaq, onların şərəfli və məsuliyyətli xidmətini sizə təqdim edəcəyik. Dörd günlük vətən müharibəsinin Azərbaycan tarixində müstəsna əhəmiyyətə malik olduğu bir mənalıdır. Vətən müharibəsində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının göstərdiyi qəhrəmanlıqları xüsusi qeyd etmək olar. Bu müharibə nəticəsində Şanlı Azərbaycan ordusu 30 ilə yaxın müddətə işğal altında qalan torpaqları azad etdi. Dövlətimizin ərazi bütövlüyü bərpa olundu. Hal-hazırda işğaldan azad olmuş ərazilərdə xidmət edirəm və bu xidmətimizlə də şərəf və qürur hissi keçirəm. Bildiyimiz kimi, Dövlət Sərhəd Xidmətinin əsası 2002-ci ildə Ulu Öndər Heydər Əliyev tərəfindən Dövlət Sərhəd Xidmətinin yaradılması ilə yeni mərhələyə qədəm qoymuşdur. Dövlət Sərhəd Xidməti bu keçən illər ərzində şərəfli döyüş xidməti yolu keçmişdir. Maddi texniki bazası gücləndirilmişdir. Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, Silahlı Qüvvələrin Ali Baş Komandanı, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən Dövlət Sərhəd Xidmətinə, onların əməkdaşlarına, hərbi qulluqçuları, mülki işçilərinə xüsusi diqqət qayğı göstərilmişdir və Dövlət Sərhəd Xidməti bugünkü gündə veriləcək bütün tapşırıqları böyük mərtliklə yerinə yetirmək qabiliyyətinə malik olan bir silahlı birləşmədir. Buna bariz nümunə olaraq biz göstərə bilərik ki, 44 günlük vətən müharibəsini, hansı ki, Müzəffər Ali Başkomandan tərəfindən verilmiş döyüş tapşırıqları, Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən böyük şücaət və qəhrəmanlıqla yerinə yetirilmişdir. Bu müharibədə Azərbaycan Silahlı Qüvvələrinin bütün birlik və qoşun növləri iştirak edərək böyük zəfərin əldə edilməsinə töhfə verdi. Sərhəd qoşunları bu müharibədə bir sıra mühüm yeniliklərə imza atdı ki, bu yeniliklər işğalçı Ermənistan üzərində zəfərin əldə edilməsində mühüm rol oynadı. 44 günlük vətən müharibəsi hər şeydən öncə müasir hərbi texniki nailiyyətlərin Azərbaycan tərəfindən geniş tətbiqi ilə xarakterizə oluna bilər. Saat ərzində 105 kilometrlik ərazi düşmən tapdağından azad olmuşdur. Eyni zamanda Füzuli, Qubadlı, Cəbrayıl, Zəncilan rayonları ərazisində Azərbaycan Respublikasının İran İslam Respublikası ilə həmsərhəd 132 kilometrlik ərazi düşmən tapdağından azad olmuşdur və bununla da Azərbaycan sərhədlərinin mühafizəsi tam şəkildə Dövlət Sərhəd Xidməti tərəfindən həyata keçirilmişdir. Ötən əsrin 90-cı illərin əvvəlindəki 1-ci Qarabağ müharibəsindən fərqli olaraq 44 günlük vətən müharibəsində müasir hərbi texnikanın real döyüş əməliyyatlarında geniş tətbiqinə şahid olduq. Bunlardan biri də pilotsuz uçuş aparatlarının, dronların geniş tətbiqi ilə bağlı idi.
hansı ki bu dronların bir çoxu Dövlət Sərhəd Xidməti tərəfindən tətbiq edilib. Xüsusilə də Harop, Quzğun və Hermes pilotsuz uçuş aparatları vasitəsilə işğalçılara ağır zərbələr endirən sərhədçilər bütövlükdə 290 düşmən hədəfini məhv ediblər. Sərhədçilərin hücumu sayəsində Azərbaycan-İran sərhədinin işğal altında qalan 132 kilometr hissəsi işğaldan azad edilib. Bundan başqa Azərbaycan-Ermənistan dövlət sərhədinin 500 kilometrlik hissəsi də separatçılardan təmizlənib və Azərbaycan bu hissəyə də nəzarəti ələ alıb. Bu təyyarə vətən müharibəsində 38 uğurlu uçuş həyata keçirərək düşmən mövqelərini məhv etmişdir. Azərbaycan pilotları dünyanın yeganə pilotlarıdır ki, onlar uçuş saatlarına görə fərqlənirlər. Oval qanadlı şahinləri olaraq daim vətənin müdafiəsinə hazır idi. Zəfərəm. Zəfər 701 qədimdə. Kurs 220 hədəfə qədər qır. Qəbul etdim Zəfər hədəfə qədər qır. 4000-i saxlayaram. Hədəf binadır. İdarə etmə məntəqəsidir. Hədəfə qədər 20 hədəf kursda. Qəbul etdim müzavir 20 hədəf kursda. TRC məlumat verin düşmə istiqamətində tor qoşulub. Hədəf istiqamətində tor qoşulub hədəfə qədər 10. Hədəfə qədər 10, hədəf müşahidə edirəm. Hədəfə qədər 8, açışa icazə var. Azərbaycan dövlət müstəqilini bərpa etdikdən sonra 1992-ci ilin əvvəllərində yenicə formalaşmaqda olan Milli Ordunun xüsusi qoşun növü hesab edilən hərbi hava qüvvələri yaranmağa başladı. Yaranma tarixi 1919-cu il Azərbaycan Xalq Cümhuriyyəti dövründən götürülsə də, hərbi qoşun növü kimi formalaşması 1992-ci ilə təsadüf edir. Müharibədə də təlimdə olduğu kimi də yəni eyni şeyi icra eləmişik. Sadəcə olaraq risk, həyəcan bu hisslər daha çox müharibə vaxtında daha çox olur. Yəni necə deyim sizə? Yəni təyyarəçə havaya qalxdıqca bilir ki, hər an bunu vurula bilər. Azərbaycan Hərbi Hava Qüvvələri müstəqillik dövründə 5 ədəd Su-25 döyüş təyyarəsini itirib.
Hərbi Hava Qüvvələrinin ilk döyüş təyyarəsi də məhz Su-25 olub. Bu təyyarəni milli qəhrəman, ilk pilot leytenant Vaqif Qurbanov 1992-ci il aprelin 8-də keçmiş Sovet ordusunun Stavçay aviabazasından qaçıraraq Qarabağ döyüşlərində istifadə edib. Yevla Hava Limanında bazalaşdırılan bu təyyarə vasitəsilə azərbaycanlı pilot döyüşdə ermənilərin onlarla texnikasını, silah ambarını, bir ədəd hərbi vertolyotunu, bir ədəd YAK-40 təyyarəsini məhv edib. Vaqif Qurbanovun idarə etdiyi Su-25 təyyarəsi 1992-ci ilin iyun ayının 13-də Əsgəran üzərində ermənilər tərəfindən vurulub. Gördüyünüz bu qurğu Su-25 təyyarəsinin kompleks məşq qurğusudur. Məşq qurğusu uçuş heyətinin ilkin öyrədilməsi, başqa tip təyyarələrdən olan uçuş heyətinin öyrədilməsi, ixtisas səviyyəsinin saxlanılması, mövsümü hazırlıqlar, fasilədən sonra dərəcənin bərpa edilməsi, şəhadətnamənin uzadılması, ixtisas səviyyəsinin artırılması, məharət dərəcəsinin artırılması, təlimatçı işinə hazırlıq kimi məqsədlərlə istifadə oluna bilər. Su-25, SSRİ tərəfindən istehsal edilən iki mühərrikli, tək oturacaqlı hücum və hava dəstək təyyarəsi. Bu təyyarə Sovet quru qoşunlarının yaxın hava dəstəyi ilə təmin etmək məqsədi ilə konstruksiya olunub. Bu döyüş təyyarəsinin ilkin variantlarına iki oturacaqlı təlim döyüş təyyarəsi olan Su-25UB, Su-25BM, həmçinin xarici ölkələrə ixrac üçün nəzərdə tutulmuş Su-25K daxildir. Su-25 döyüş təyyarələrinin müxtəlif variantları 30 ildən çox müddətdir ki, bir çox döyüş əməliyyatlarında bir istifadə olunur. Azərbaycan pilotları dünyanın yeganə pilotlarındandır ki, onlar uçuş saatlarına görə fərqlənirlər. Bizim pilotlar gün ərzində ən azı 2 saat uçuş həyata keçirirlər. Bu da təcrübənin artması və döyüş şəraitində uğur qazanılması deməkdir. Böyüklüyünə baxanda çevik olduğunu düşünmürsən. 07-19 radələrində bizə komanda verildi ki, ATƏŞ komandası mənim hər an həmin vaxtı qarşımda düşmənin 3 postu var idi. Bu mərminin atım hissəsidir. Hal-hazırda bizim tankçılar atış edirlər və bu mərmidən istifadə edirlər.
Dünyada gedən bütün müharibənin iştirakçısı olmuş tanklar hərbi sənayenin müasirləşməsinə paralel olaraq inkişaf etdirilir. Yeni tank modelləri yaradılır. Dizayn olaraq bir-birinə bənzəsə də tanklar öz manevr qabiliyyəti, silahlanması, müdafiəsinə görə fərqlənir. Təbii ki, hərbi sənayenin yeniliklərinin tətbiqi tankların qiymətinə də təsirsiz ötüşmür. Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsi uğrunda apardığı 44 günlük vətən müharibəsindən sonra bir çox xarici mütəxəssislər nəinki inkişaf etməkdə olan, həm də ən güclü ölkələrin ordularının taktikasını, əməliyyat sənətini və hətta strategiyasını dəyişmək üzrə olan hərbi işlərdə inqilabın baş verməsi barədə danışmağa başlanıldı. Biz bir qalib ordunun qalib tankçıları kimi onu deyə bilərik ki, bir daha dünyaya sübut elədik ki, biz vətən müharibəsində Azərbaycan ordusu istənilən vaxt hər an öz torpaqlarını, ərazi bütövlüyünün qorunması üçün canından belə keçməyə hər an hər birimiz hazırıq. Dünyada baş vermiş, o cümlədən 44 günlük vətən müharibəsində son qarşı durmalarda tankların istifadəsi təcrübəsi göstərdi ki, münaqişələrin heç biri tankların istifadəsi olmadan tamamlanmır. Hətta müasir döyüşlərdə belə tanklara ehtiyac var. Vətən müharibəsində tankların rolu danılmazdır və onların göstərdiyi qəhrəmanlığın nəticəsində bir neçə rayon azad olundu. Düşmənin mövqələri məhv edildi. Bugün tank heyətimiz yenə təlimdədirlər. Onlar döyüş qabiliyyətini yüksək saxlamaq üçün mütəmadi olaraq təlimlərə cəlb edilirlər. Bugün qalib Azərbaycan tankçıları ölkəmizin müdafiəsində məğrur və zəfər dolu baxışlarla dayanıblar. Onlar Ali Baş Komandanın əmrinə daim hazırdırlar. Ölkəmizə qarşı təxribat törətmək istəyən istənilən qüvvənin qarşısını almağa qabildirlər.